Salam əziz izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün də uğurlu və maraqlı bir gəncimizdən həm söhbət olacaq. Müsahibimiz aktiv və bacarıqlı könüllərimizdəndir. Heç bir təmanına güdməyən xeyrxah bir əməldən gözəl nə ola bilər ki? İnsanları bir-birinə yaxınlaşdırmaq, onlarda sevgi, hörmət kimi müsbət keyfiyyətləri formalaşdırmaq könüllülük fəaliyyətinin əsasını təşkil edir. Qonağımız Nizami Xəlilov da belə şanslardan biridir. Bakı Slavyan Universitetinin 4-cü kursunda təhsil alan Nizami elə həm də 4 ilə yaxındır bir könüllüdür. İlk fəaliyyətinə də bir könüllü tələbələrin əməkdaşlığı ictimai birliyində başlayan Nizamini gəlin daha yaxından tanıyaq. Salam, xoş gəlmisiniz. Salam, xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün ilk öncə. Qeyd etmək istərdim ki, artıq 4 ilə yaxındır ki, könüllü fəaliyyətini məşğulam. İlk dəfə 2019-cu ildə universitetə daxil olduğum zaman, yəni tələbə olduğum zaman könüllü fəaliyyətinə başlamışam. İlk könüllü fəaliyyətimi bir könüllü tələbələrlə əməkdaşlığı ictimai birliyində başlamış. Hal-hazırda da təhsil aldığım müəssisə üzrə həmin ictimai birliyin koordinator vəzifəsini icra edirəm. Bir çox beynəlxalq və yerli layihələrdə könüllü olmuşam. Həmçinin 2020-ci ildə də Elm və Təhsil Naziri Emin Əmrullayev tərəfindən İlin Könüllüsü mükafatı ilə təltif olunmuşam uğurlu könüllü fəaliyyətimə görə. Universitet tələbəsi kimi ictimai fəal olmaq vaxt baxımından sizə nə kimi çətinliklər yaradıb? Çətinlik o barədə yaradırdı ki, məsələn, bəzən olurdu ki, geç saatlara qədər biz könüllü fəaliyyətinə olurdu ki, biz verdiyimdə könüllü kimi çalışırdıq. Bu səbəbdən biraz çətinlik yaradırdı, məsələn, yolun uzaqlığı, evə gəlmək bu baxımdan biraz çətinlik yaradırdı. Lakin mən işimi belə deyim, sevərək görmüşəm. Mən düşünürəm ki, könüllü özü bir həyat tərzidir və bu da mənim bir həyat tərzimi, hobbimə çevrilmişdi artıq. Ona görə də vaxt, məkan bilmədən, heç bir çətinliyi göz almadan mən bu prosesi belə deyim, üstəsindən gəlirdim. Bəs könüllü qərarını necə verdiniz? Mən əslində 2018-ci ildə Sabahın Alimləri Respublika müsabiqəsində iştirak edirdim kimya sahəsi üzrə. Könüllülər var idi, həmin bu bir könüllünün könülləridir, təşkilatın könülləri. Bizə heç bir təmandan güdmədən yardım edirdilər, su istəyirdi, məsələn su verirdilər. Əlavə olaraq, necə deyim, hər hansı bir çətinimiz olanda heç bir təmandan güdmədən bunları bizim üçün çalışırdılar ki, nəsə etsinlər, hər hansı bir problemimiz olanda həll eləməyə çalışırdılar. Vaxt getdi, vədə doldu, belə deyim, mən tələbə oldum və öz qarşıma məqsəd qoymuşdum ki, tələbə olduğum zaman könüllü olacam və qismət belə gətirdi ki, mən artıq 4 ilə yaxındır ki, uğurlu bir gənc olaraq könüllü fəaliyyətlə məşğulam. Fəaliyyətinizdə ən yadda qalan xatirələrdən, hadisələrdən də bir qədər danışardınız. Müharibə zamanından daha çox danışmaq istərdim, çünki ən yadda qalan anlar o dövrdə oldu. Həm pandemiya, həm müharibə dövrü. Cənab Prezidentimizin siyasət nəticəsində, biz bunun üstəsindən gəldik, uğurlu siyasət nəticəsində. Həmin dövrdə həm pandemiya üçün çalışırdı bizim könüllər, həm müharibə üçün. Və elə olurdu ki, bizim onlayn dərslərimiz oldu, bildiyiniz kimi təhsilimizdən də qalmırdıq. Xatırlayıram, bir dəfə mən könüllüyəm və onlayn dərsə qoşulmalıyam. Müəlliməmə verdim, zəng vurdu, bunlar dərsdən, Teams proqram vasitəsilə. Bəs haradasa, nə edirsən, dedim ki, üzrlü sayın, mən könüllüyəm, hal-hazırda iş yerindəyəm, ona görə qoşula bilmirəm. Və müəllimə mənə heç nə demədən dedi ki, problem yoxdur və hətta belə deyim, mən güzəşt elədi həmin dərsi. Dedi ki, eybi yoxdur, amma gələn dəfədən dərslərə qoşulmasın. Yəni, mənim üçün ən yadda qalan bir şey idi. Çünki bir pedaqoq öz tələbəsini başa düşərək ona bu fəaliyyətdə dəstək çıxmışdı. Həqiqətən də çox gözəl bir xüsusiyyətdir. Pandemiya dönəmindən danışdın. Pandemiya dönəmində məktəbin dostu kimi fəaliyyət göstərmişsən. Bu barədə təəssüratlarını eşitmək istəyirəm. Həmin dövrdə bilirsiniz ki, məktəblərdə təhsilimizdə də çətinliklər yaranmışdı. Universitetlər onlayn dövrə keçmişdi. Bizim məktəbinin bir dostu adlı bir layihəmiz var idi. Mən də öz məzun olduğum məktəbdə həmin prosesi dəstək göstərirdim. Biz orada, belə deyim, məktəblilər gəlirdi, onları sıraya düzürdük, sırayla sinif rəhbərlərinə təhvil verirdik, əllərin spirtliydi, qızdırmalarını ölçürdük, bu kimi proseslər pandemiya şəraitinə uyğun qaydalara riayət edirdi həmin dövrdə. Yəni, həmin dövrdə təşəkkür edirəm ki, sən də bizə dəstək oldun könüllü olaraq. Yəni, mənim üçün həqiqətən həmin anlar unudulmaz idi. Çünki öz məzun olduğum məktəbdə, belə bir çətin dövrdə ölkəmizin, mən dəstək çıxırdım və gələcəyin tələbələrinə, gələcəyin həkimlərinə, mühəndislərinə, ölkəmiz üçün çalışacaq gənclərin sağlamlığı ilə bağlı və s. məsələlərlə bağlı dəstək göstərdim onlara. Ümumiyyətcə, belə götürsə, həmin layihə sosial bir layihə idi. Daha çox insanların həmin çətin dövrdə
işlərin asanlaşması, müəllimlərin işlərinin asanlaşması, həmçinin məktəbliyin dost layihəsinin əməkdaşlarının işlərinin asanlaşması üçün biz könüllü olaraq bu fəaliyyətə qoşulmuşduq. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı etiraz aksiyalarında fəal iştirak edən könüllərdən birisiniz. Bu barədə təəssüratlarınızı eşitdik. Bildiyiniz kimi artıq 2 aydan çoxdur ki, Laçın-Xankəndi yolunda bu aksiya davam edir. Hal-hazırda da bizim könüllərimiz orada var. Mən hal-hazırda təəssüf ki, təhsimlə bağlı iştirak edəməsəm də ilk gündən etibarən mən orada bacardığım dəstək göstərmişəm. Mən bəli, orada qarşılaşmışdıq. Bəli, bəli. Mən çox istərdim ki, bu kimi məsələlər həll olunsun. Mən inanıram ki, cənab prezidentimiz bu kimi məsələlər həll eləyəcək. Təbii ki, ekofəallar da öz yerində, gənclərimiz öz yerində ölkəmizin gələcəyi üçün, ölkəmizin belə deyim, qanunsuz yataqların qanunsuz istismarına qarşı çıxırlar. Mən çox razıyam bu aksiyanın davam eləməsindən. Ümid edirəm ki, qısa bir zamanda bu məsələ həll olunacaq və Azərbaycan torpaqları necə ki işğaldan azad olunub, bu kimi xırda məsələlər də, mən düşünürəm ki, bu xırda məsələlərdir, bu kimi xırda məsələlər də həll olunacaq. İnşallah. Sizcə əsl uğur nədir? Uğur düzdə hər bir yaşda olur. Mən lakin gənc olaraq öz adımdan çıxış eləyəcəm. Bir gəncin, belə deyim, öz əziyyətində, öz zəhməti ilə irəli addımlamasıdır. Yəni, bundan böyük bir gənc üçün uğur ola bilməz. Düşünürəm ki, həmçinin bunu bütün insanlara aid eləmək olar. Boş vaxtlarından nə ilə məşğul olursan? Əsasən, təhsilimə hal-hazırda diqqət göstərirəm, təhsilimlə bağlı araşdırma eləyirəm. Kitablar oxuyuram, musiqi dinləyirəm, bundan əlavə olaraq teatr və tamaşalara gedirəm, izləyirəm. Yəni, bir gənc boş vaxtlarında nə eləyə bilərsə, faydalı şəkildə dəyərləndirməyə çalışıram. Studiyamıza gəldiyiniz üçün çox sağ olun. Bəli, əziz tamaşaçılarımız, bugünkü qonağımız Xəlilov Nizami idi. Ümid edirik ki, sizin üçün də maraqlı bir veriliş oldu. Növbəti buraxılışda görüşərik, sağlıqla qalın.